Əvvəl-axır bütün kişilər prostat xərçəngi olacaq. Bu sözləri Baku City Hospitalın uroloq-androloqu Mirhikmət Qiyasov Xəzər 103 FM və Səhiyyə Televiziyasının birgə layihəsi olan radioterapiya verilişində müsahibə verərkən deyib. Xərçəng xəstəliyi hədsiz artıb. Bu faktın hər ikisi bura aiddir. Məsələn, prostat xərçəngi əslində demək olar ki, bütün kişilər əvvəl-axır həyatlarının hansısa dövründə prostat xərçəngi tutacaqlar. Amma bizim üçün, bəli, bütün kişilər prostat xərçəngi olacaq. Yetər ki, onlar çox uzun ömür yaşasınlar. Bir xəstənin 80-90 yaşında prostat xərçəngi tutmasının bizim üçün çox bir əhəmiyyəti yoxdur. Çünki prostat cinsiyyət orqanı olduğu üçün bu cinsiyyət hormonlarından asılı bir şişdir və bir insan 40-45-50 yaşında prostat xərçəngi tutubsa, əlbəttə ki, o agresiv gedəcək və bu zaman xəstə ilə daha ciddi yanaşmaq lazımdır və bəzən hətta letal sonluq da ola bilər, xəstə üçün xoş olmayan hallar da ola bilər. Bir insan 80 yaşında prostat xərçəngi olubsa, əlbəttə ki, hormonal sistem, orqanizm qocaldığı üçün o insan prostat xərçəngindən ölməz əslində. Ürək damar sistemindən həyatını itirə bilər və s. və ilə axır. Ona görə yaşlı xəstələrdə prostat xərçəngi taparıqsa, biz ona qorxma, biz səni yaşadırıq. Yəni, bu sənə bir problem olmaz. Beynəlxalq təhlillər isə 2040-cı ilə qədər dünyada prostat xərçəngi hallarının 2 dəfə artacağını və 2,9 milyona çatacağını proqnozlaşdırır. Prostat xərçəngi əlilliyin və ölümün əsas səbəbidir. Bu xəstəlik 100-dən çox ölkədə kişi xərçənginin ən çox yayılmış formasıdır. Mütəxəssislərin fikrincə, diaqnozun düzgün qoyulmaması və məlumatların aşağı olması səbəbindən ölənlərin sayı getdikcə daha da artacaq. Təhlillər Lancet elmi jurnalında dərc edilib və Parisdə Avropa Urologiya Assosiasiyasının illik kongresində təqdim olunub.